Yataq otağına rəng qatmaq. Kişilər seksi, darıxdırıcı olmasından qorxduqları üçün yeni həyəcanlara hər vaxt açıq olurlar. Porno izləmələrinin bir səbəbi də bu darıxdırıcı cinsi həyatdan xilas olmaq və yataq otağına rəng qatmaq. Lakin kişilər heç bir zaman pornoda izlədiklərini birə-bir tətbiq etməzlər, yalnız məsləhət alarlar. Fantaziyalar. Kişilər porno izləyərək seks həyatlarını daha azad edirlər. Fantaziya dünyalarını inkişaf etdirmək və dəli xəyallarını bəzəmək üçün porno izləməyi seçirlər. Çılpaq qadınlar. Kişilər qadın bədəninə heyran olduqları üçün çılpaq qadın görmək xoşlarına gedir. Kişilərin porno izləməlindəki bir səbəb də çılpaq qadın görmə sevdasıdır. Çətinlik. Kişilərin bir çoxu edəcək daha əhəmiyyətli işləri olmadığı üçün porno izləyir. Öyrənmək üçün. Qadınları cinsi mənada təsir etmək və cinsəllik cəhətdən müvəffəqiyyətli olmaq üçün bir çox kişi porno izləməyi seçir. Pornoyu cinsi təhsil alaraq görür. Zövq almağa asan hala gətirmək. Kişilərin bir çoxu porno izləyərkən masturbasyon edir. Bu da onların cinsi olaraq zövq almasını daha asan hala gətirir. Seks həyatlarında daha məhsuldar olmaq üçün pornoya müraciət edirlər.